Sabiq Nəqliyyat Naziri Ziya Məmmədov yenidən maraqlı açıqlamaları ilə diqqət mərkəzinə gəlib. O, ibadətlə məşğul olursunuzmu sualına bu cür reaksiya verib. İbadət nədir? Mən mollayam, nəyəm? Mən də əlhəmdülillah deyirəm. Bitdi, qutardı da. Sən ibadət nəyə deyirsən? İbadətlə məşğul olmaq günahdır. Məndən nə eşitmək istəyirsiniz? Mən yaranandan, ağlım kəsəndən Allahı tanıyıram. Allaha bəndəlik edirəm, onu sevirəm. Əməli salih olmağa çalışıram. İbadət hər bir müsəlmanın Allah qarşısında borcudur. Mən bütün dövrlərdə ibadət etmişəm. Hər bir insanın borcudur ki, ibadət etsin. İmanı olan namaz qılmalıdır. Vəkillər kollegiyasında vəkil Elçin Sadıqov barəsində intizam icraatı başlanıldı. Bu barədə Azadlıq Radiosuna məlumat verən Sadıqov qeyd edib ki, bununla bağlı vəkillər kollegiyasının rəyasət heyətinin iclasına dəvət olundu və aqressiv münasibətlə qarşılandı. Məlum oldu ki, iyunda vəkillər intizam komissiyasının keçmiş üzvü Sərdar Qasımovun həyat yoldaşı Qasımova Kamala Elxan qızı barəmdə şikayət yazılıb. Güya mən onun barəsində sosial şəbəkələrdə və saytlarda əsassız və uydurma məlumatlar yaymışam. Mən isə bildirmişəm ki, statusda Qasımova qarşı heç bir nüfuzdan salan ifadə işlətməmişəm və vətəndaş və vəkil olaraq ifadə azadlıq hüququm var. Lakin buna baxmayaraq, vəkil barəsində intizam icraat başlanıldı. Bakı şəhərində azyaşlı qızlara qarşı seksual hərəkətlər etməkdə şübhəli bilinən şəxs saxlanılıb. İctimai yerlərdə azyaşlı qızlara qarşı əxlaqsız seksual hərəkətlər edən 1961-ci il təvəllüdlü Nuşirəvan Məhərrəmov Xətai rayonunda ələ keçirilib. Xətai polisi onu saxlayandan sonra Nuşirəvan Məhərrəmovun daha bir neçə rayonda eyni hərəkəti etdiyi məlum olub.